بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير الناصر والمعين اللهم صل على محمد وآل محمد. Mübarək Ramazan ayının 19-cu gecəsi, 1-ci qədr gecəsi. Ehtimal verilir ki, mübarək Ramazan ayının 19-cu gecəsi qədr gecəsi olsun. Qədr gecəsi min aydan fəzilətli olduğu kimi, həmin gecə yerinə yetirilən yaxşı əməllər də min ayın yaxşı əməllərindən üstün fəzilətlidir və həmin gecəyə məxsus əməllər bunlardır. 1. Qusl etmək. Onu elə həmin gün gün batan vaxtı yerinə yetirmək daha yaxşıdır. 2. Əhya saxlamaq. Gecəni oyaq qalıb ibadət və razı niyazla keçirmək. Nəql olunur ki, hər kim qədr gecələrini əhya saxlasa, günahları göydəki ulduzların, dağların ağırlığı və dənizlərin tutumu qədər olsa belə bağışlanar. 3. İmam Hüseyn əleyhissalamı yaxından və yaxud uzaqdan ziyarət etmək. Həzrət İmam Hüseyn əleyhissalama məxsus ziyarətnamələr mövcuddur. 4. Zövşəni Kəbir duasını oxumaq. 5. Peyğəmbər Əkrəmə və onun pak əhl-i beytinə salam və salavat göndərmək. 6. Bu duanı oxumaq. Əuzu billahi minəşşeytanirracim. Allahumma inni emsaytu leke abdan bakhiran la amliku li nafsi naf'an və la zarra və la asrifu anha su'a. Əşhədu bizəlikə alə nəfsi və ətərifu ləkə bizəfi quvvəti və qilləti hilləti. Fəsəllə alə Muhammedin və əli Muhammed və əncəz limə vəddəni və cəmiəl mü'minin vəl mü'minət minəl məqfirəti fi hədihil leylə və ətmim aləyyə mə ətəytəni fə inni abdukəl miskünul مستكين الزئيف الفقير المهين اللهم لا تجعلني ناسيا لذكرك فيما أوليتني ولا غافلا لإحسانك فيما أعتيتني ولا آيسا من عجابتك وإن أبتعت أني في سراء كنت الزراء في شدة أو رخاء أو آفية أو بلاء أو بؤس أو نعم إنك سميع الدعاء. Duanın tərcüməsi belədir. İlahi, özünə heç bir xeyir və zərər verə bilməyən, özündən heç bir acı hadisəni uzaqlaşdıra bilməyən, xar və zəlil bir bəndə olaraq bu gecəyə daxil oldum. Bunların özümə qarşı olduğuna şəhadət verirəm. Sənin dərgahında gücümün zəifliyi və çarəmin azlığını etiraf edirəm. İlahi, Muhammed və Ali Muhammedin əhl-i beytinə salam yetir. Bu gecə mənə və bütün mümin kişi və qadınlara vəd etdiyin məğfirətə əməl et və mənə verdiklərini, neymətlərini tamamla. Həqiqətən mən sənin miskin, əlacsız, zəif, yoxsul və xar bəndənəm. İlahi, məni, sənin mənə verdiyin neymətlər qarşısında zikrini və mənə əta etdiyin ehsanı unudanlardan, dərgahında qəbul etməyindən naümid olanlardan təyin etmə. İstər uzun vaxt keçsin, istər xoş olun, istər səndə narahat, istər çətinlikdə olun, istərsə də asanlıqda, istər sağlamlıqda olun, istərsə də bəlada, İstər möhtac olun, istərsə də neymət içində, həqiqətən sən duaları eşidənsən. 2 rükət namaz qılmaq, belə ki, hər rükətdə həm surəsindən sonra 7 dəfə İxlas surəsi oxunmalıdır və namazdan dərhal sonra Əstəğfirullahə Rabbi və ətubu iləy 100 dəfə deyilməlidir. Yəni, tövbə edib Allahdan günahlarımın bağışlanmasını istəyirəm. Peyğəmbər salavatullahdan nəql olunur ki,
Bu əməli yerinə yetirən şəxs yerindən ayağa qalxmamış, onun özü və ata-anası Allah Taala tərəfindən bağışlanar. Əlbəttə bu namazla yanaşı, 100 rükət namaz qılmağın da böyük savabı var. Belə ki, hər rükətdə həmd surəsindən sonra 10 dəfə İxlas surəsini oxumaq tövsiyə olunur. Növbəti əməl 100 dəfə Allahümme lə'an qatələtə əmirəl-müminin İlahi, əmirəl-müminin Əli əleyhissalamın qatilinə lənət et deməkdir. Və sonraki dua. Dua bu cür nədir? Bismillahirrahmanirrahim. Ya zəlləzi kənə qəblə kulli şey, ثم خلق كل شيء ثم يبقى ويفنى كل شيء يا ذا الذي ليس كمثله شيء ويا ذا الذي ليس في السماوات الأولى ولا في الأرضين السلفى ولا فوقهن ولا تحتهن ولا بينهن إله يعبد غيره لك الحمد حمدا لا يقوى على إحصائه إلا أنت فصل على محمد وآل محمد صلاة لا يقوى على إنسائها إلا أنت. ترجمesi bu cür nedir? Ey her şeyden önce ve evvel olan, sonra her şeyi yaradan ve daha sonra bütün şeyler fani olacağı halda baqi və əbədi qalan, ey tayı bərabəri olmayan, ey uca göylər və aşağı yerlərdə onların üstündə, altında və onların yer və göylər arasında ondan başqasına ibadət olunmayan, səndən başqa kimsənin saya bilmədiyi, həm sənə yalnız sənə məxsusdur. Muhammed və Ali Muhammedin əhl-i beytinə salavat və salam göndər. Səndən başqa kimsənin saya bilmədiyi qədər əhl-i beytə salam göndər. Daha sonra bu duanı oxumaq tövsiyə olunur. Dua belədir. Allahümmə səllə alə Muhammedin və Ali Muhammed. Allahümmə cəal fīmə təqzi və tüqaddiru minəl əmri məhdum وفيما تفرق من الأمر الحكيم في ليلة القدر وفي القضاء الذي لا يرد ولا يبدل أن تكتبني من حجج بيتك الحرام المبرور حجهم المشكور سعيهم المغفور ذنوبهم المكفر عنهم سيئاتهم واجعل فيما تقضي وتقدر أن توتل أمري وتوسع علي في رزقي وتفعل بي كذا وكذا. Tərcüməsi belədir. İlahi, hökm və müqəddər etdiyin qaçılmaz əmrində, ayırdığın hikmətli əmrində, dəyişilməyən və geri qaytarılmayan hökmündə məni öz evinin, Beytul Haramın həcləri gözəl, səylərinin əvəzi verilmiş, günahları bağışlanmış və pis əməlləri pərdələnmiş hacılarından hesab edəsən. Həmçinin hökm və müqəddər etdiyin işlərdə ömrümü uzun edib ruzumu bol edəsən və mənim üçün bu işləri yerinə yetirəsən. Nəzərinizə çatdırım ki, duada deyilən kəza və kəza sözlərinin yerinə öz hacətlərinizi istəyin. Daha sonra Qur'an-ı Kerimi açıb qarşınızda tutaraq deyin. Allahumma inni es'aluka bi kitabikal munzal wa ma fihi wa fihi muskikal akbar wa asma'ukal husna wa ma yukhafu wa yurja an taj'alani min utaqaika minan nar. İlahi, nazil ettiğin kitaba, onun içindəkilərə, içindəki ən böyük adına, ən gözəl adlarına, qorxulu və ümid etməli hər xəbərə xatir səndən istəyirəm ki, məni cəhənnəm əzabından xilas etdiyin kəslərdən edəsən. Sonra Allah Taaladan
öz hacətlərini istə. Növbətə əməl Qur'an-ı Kerimi başınıza qoyursunuz. Başa qoyulanda bu dua oxunur. Allahümme bihaqqi hazəl Qur'an və bihaqqi mə ərsəltəhu bih və bihaqqi kulli müminin məddəhtəhu fi və bihaqqikə aleyhim fələ əhədə əğrafu bihaqqikə minkə. İlahi, sənə and verirəm bu Qur'anın haqqını, onu göndərdiyin kəsin, Peyğəmbərin haqqını, Qur'anda təriflədiyin bütün möminlərin haqqını və sənin onların üzərindəki səndən daha yaxşı heç kimin tanımadığı haqqını. Sonra isə 10 dəfə deyirsən, Bikə ya Allah, 10 dəfə deyirsən, Bi Muhammedin, 10 dəfə deyirsən, Bi Aliyin, 10 dəfə deyirsən, Bi Fatimədə, 10 dəfə deyirsən, Bil Həsəni, 10 dəfə deyirsən, Bil Hüseyni, 10 dəfə deyirsən, Bi Ali ibn Hüseyni, 10 dəfə deyirsən, Bi Muhammed ibn Ali, 10 dəfə deyirsən, Bi Cəfər ibn Muhammed, 10 dəfə deyirsən, Bi Musa ibn Cəfər, 10 dəfə deyirsən, Bi Ali ibn Musa, 10 dəfə deyirsən, Bi Muhammed ibn Ali, 10 dəfə deyirsən, Bi Ali ibn Muhammed, 10 dəfə deyirsən, Bil Həsən ibn Ali və 10 dəfə Bil Hüccət deyirsən. Sonra Allah Taaladan öz hacətlərini və istəklərini istəyirsən. Arxasınca mübarək Fərəc duasını oxuyursan. Fərəc duasının oxunuşu belədir. Bismillahirrahmanirrahim. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتيه فيها تبيلا ترجمه بلدي إلهي Sənin canişininin Hüccət ibn-əl-Həsən İmam-ı Zəman əleyhissalama, ona və əcdadına salam və salavatın olsun. İndi və hər bir an himayəçi, gözətçi, rəhbər, köməkçi, yol göstərən və qoruyucu ol. O vaxta qədər ki, öz məsləhətinlə onu yer üzündə sakin edəsən və onu uzun müddət bəhrələndirəsən. Allah bu mübarək gecədə ibadət və itaətlərinizi, münacatlarınızı qəbul eləsin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.